katil? Katil Vigo. 8 defa bu adam benim kardeşim. Ayın birinde sen gidin. Saat 7'de Cavid'i gördüğünü deyir. 4 yıl sonra şok itiraf. Ha, orada da durdu, danışırdı, deyirdi ki ben kendim neyindeyim, hiç öyle kaçmamışam. Elnur illər sonra danışdı. Cavidi qətlə yetirə bilər yoxsa yox? Çox fikirlər gəzir. Cavid sonuncu dəfə kiminlə mübahisə edirmiş? Hər bir şey məlumdur. Cinayətkar da bildin. Təsir dairəsi. Bazar ertəsi 15:15-də Xəzərdə.